Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerika Birleşmiş Ştatlı aktör, prodüser, rejissor ve keçmiş peşəkar futbolçu Kral Weathers 77 yaşında vəfat edib. Konkretas haber verir ki, bu barədə onun menedjeri Matt Lumber məlumat verib. Rocky ve Yırtıcı filmlerinin ulduzu yuxuda vəfat edib. Onun ölümünün səbəbi barədə məlumat verilmir. Karl Weathers 14 yanvar 1948-ci ildə Amerika Birleşmiş Ştatlarında anadan olub. O, ən çox Rocky filmində Apollo Creed, Yırtıcı filmindəki George Dillon, Xoşbəxt Gilmore filmində Jabez Peterson rolları ilə tanınır. Aktyor ulduz müharibələri Mandolor serialındakı işinə görə dramatik serialda dəvət edilmiş ən yaxşı aktyor nominasiyasında Emmy Premier mükafatına layiq görülüb.